Hitachi-ს მასივრების დიდი არჩევანი Elite Electronics-ში. შეიძინეს სასურველი მოდელი და მიიღეს საჯუქრად მტვერსასრუტი. Elite Electronics-ი Hitachi-ს ექსკლუზიური პარტნიორი. Მაზიზუბნის დასახლებაში იყიდება ბინები მშენებარე კორპუსში საბაგირო სადგურთან. რეკრეაციულ ზონაში ნაძვნად 1600 კვადრატული მეტრი ეზო, შესანიშნავი ხედი თბილისზე. კორპუსი არის მონოლითური, შენდება მაღალი ხარისხის მასალით, გაყიდვებში მოქმედებს. შიდა უპროცენტო განვადება პირველადი შენატანის გარშე 2018 წლის 31 დეკემბრამდე. საბანკო განვადება ბანკის 10 წლიანი სესხის შემოსავლების დადასტურების გარეშე. იჩქარეთ, რაოდენობა შეზღუდულია. სამშენებლო კომპანია MMG ჯგუფი. საიმედოობა, კომფორტი და სილამაზე. საიტი www.mmg.g. ტელეფონი 595119111. სულ მინდოდა იურისტი ყოფილიყავი. ადამიანის უფლებების დაცვაზე მეტად არაფერი მაინტერესებდა. 22 წლის ვიყავი, როცა ევროკავშირის საჩუქარი მივიღე. ევროკავშირის დაფინანსებით ბუქარესტის უნივერსიტეტში გავემგზავრე და ასე შევაბიჯე ჩემი ცხოვრების გარდამტეხთა ძალიან საინტერესო ეტაპზე. სწავლაზე არანაკლებ საინტერესო და სასარგებლო აღმოჩნდა გარემო, სადაც ადამიანების სხვადასხვა ქვეყნიდან ადვილად პოულობდით საერთოს და მალე მივხვდი, რომ მეც სამ საყოველთაო ენას სწავლობდი. როცა დავბრუნდი, სამსახური ადვილად ვიშოვნე და მას შემდეგ წარმატებით მივდივარ წინ. სადაც საყვარელი საქმის კეთებით და პროფესიონალიზმით ქვეყნისთვის და მსოფლიოსთვის თუნდაც მცირე სარგებლის მოტანა შევძლებ, ჩემი ადგილიც იქაა. რაც დრო გადის, უფრო და უფრო მეტად მოვწონს ჩემი არჩევანი. დღეისათვის კი ევროკავშირის დახმარებით მე პროფესიონალი იურისტი ვარ. იურისტი დიდი შესაძლებლობებით პატარა ქვეყნიდან. აიღეთ ოქროთი უზრუნველყოფილი სესხი ლარში, ან დაპორტირდით არსებული სესხი და მიიღეთ თანხის 10%-იანი დანამატი. ისარგებლეთ საუკეთესო პირობებით მხოლოდ Liberty Bank-ში. თვეში 1.5%, ეფექტური 19.87%. Liberty Bank-ი, ყველგან და ყველასთვის. Gürcüstan parlamentinin üzvü Ruslan Hacıyev, özündarı etmənin nümayəndələri və Avropalı Gürcüstan Partiyasının Marneoldəki ofisinin siyasi şurasının üzvü Əhməd İmamquliyev Marneolo munisipalitetinin Təzəkənd kəndinin əhalisi ilə görüşdü. Görüşün məqsədi illərin həll olunmamış probleminə çevrilən içməli su problemi idi. Problem var deyənlər bu vaxta dek harada idilər. Problem var çünki hər birinin öz tərəfi var. Deyirsən ki, illər ərzində nə düzəlib? Regionda milyondan artıq layihələr həyata keçirilib. Yol problemi həll olunub. Uşaq bağçası tikildi. Kəndin suyunu təmin edən özəl şirkətə kəndin 100 min dəyərində borcu var. Şirkət isə deyir ki, borcumu qaytarsınlar, kəndi yenidən su ilə təmin edim. Təxminən 10 ildir Alget İnzibati Birliyinin bir neçə kəndində içməli su problemi mövcuddur. Sakinlər su pulunu ödəmədiyindən kənd Rustavdə özəl şirkət olan Rustavçqaliya 100 minlər dəyərində borclandığına görə Rustavçqali kəndi su ilə təmin etmir. Bildiyiniz kimi bugün bizim hökumət nümayəndələrinin xalqla görüşə o məqsədlə yığılıb ki, bizim kəndin əsas problemi olan içməli su problemidir. İçməli su problemindən başqa bu kəndin elə böyük bir problemi yoxdur. Mən elə hiss edirəm, sağ olsun, yolumuz var, işığımız var, qazımız var, hər şey. Sadəcə bu problem, su problemi illərin problemidir. İllərlə yığılıb və bugün qalaqlanıb daha böyük həcmdə görünən bir problemdir. Və bu problemin həllinə çalışan hökumət nümayəndələr bugün xalqla görüşüblər. Bu heç bir siyasi görüş deyil, heç bir səs verməyə aid və ya hər hansı bir namizədi dəstəkləmək üçün görüş deyil. Sadəcə xalqla görüşdür bu problemin həlli üçün. Sadəcə kimlərsə əvvəllər nə işlər görüşsə də bu illərin problemi olur və demək olar ki, bir ilə yaxındır bizim kəndə, bax bu liniyaya olan Əziz kənd, Təzə kənd və Alget kəndinin bir tərəfinin içməli su ilə təmin olunması dayandırılıb və bu günə qədər də davam edir. Bugün hökumət nümayəndələri gəlib bizim
kəndçimiz olan, bizim ellimiz olan Ruslan müəllim də gəlib və deyir ki, bir neçə günə bu məsələ tamamilə demək olar həll olacaq. Köhnə olan borc dayandırılacaq və yenidən su buraxılacaq. Temur müəllim də deyirdi ki, bugün biz Rustavidə həmən bu məsələ ilə görüşürük. Çünki bizim bura su verilməsini Rustavi su idarəsi, özəl idarə olan su idarəsi təmin edilir və o da deyir ki, bugün biz görüşümüz var və bir neçə gün ərzində bu məsələ həll olacaq. Bəs suyu hardan alırsınız, içməli suyu? Hal-hazırda suyu hər yaxında bir bulaq varsa oradan, yoxsa maşınlar satır, 40 litrəsini 50 qəpiyə, 1 lariyə qapilə. Oradan yalnız cəmaat ona umutlu olur. Təzə kəndə gəlişimin məqsədi burada bilirsiniz, həm Təzə kəndin əhalisi yığılıb Alqetdən, Sabir kənddən, Əziz kənddən də var, Hacılardan da, Hacılar kənddən də. Məqsədim xalqla görüşməkdir. 6-7 ay ərzində Kutaisidə olduq, Tiflisdə olduq, bəzi layihələrlə bağlı məşğul olduq, bəzi problemlərin hardan qaynaqlandığını məşğul olduğundan. Bilirsiniz ki, Gürcüstanın parlamentin özünü idarə etmə komitəsinin birinci dəfə Marnolda iclası keçirildi və birinci dəfə o iclasda mən bu su məsələsini qaldırdım. O məsələ də həm region rəhbərliyinin, qubernatorumuz, təzə qubernatorumuz tərəfindən, həm rayon rəhbərliyi tərəfindən bu iş məşğul olurlar. O su idarəsi özəl şirkətdir. O borcu has kim bu hal-halda bozulur, onu qoyurlar, qırağa dondururlar. Tadın cəmaat su alsın, cəmaat içsin. Bunu başqa bir məqsəd ola bilməz. Bugün xalqla görüşdük və hər bir insanın da sualına cavab verməyə, həm Əziz kənddə, həm Təzə kənddə, həm Sabir kənddə, hər yerdə ümumiyyətlə görüşlərimiz olacaq. Hər bir insanın sualına cavab verməyə sözüm var. Ona görə ki, görülən işlər var, indən beri yaxın zamanda görüləsi işlər var. Şəxsən deyim, Marniyol rayonundakı daxili yolların asfaltlaşma prosesi birinci Təzə kənddən başlayır. Aşağı yolu deyək də, yadigarın yolu. Zarafatla belə deyirlər də, o yol asfalt çəkilir. İndi gəlin belə deyək də, o yol olsun gəlim orada. Yoxsa bu qabağa danışmaq və reklam eləmirəm mən özümü. O yol asfaltlanacaq yaxın zamanda başlayacaq. Ona görə də hamısı olacaq, yavaş-yavaş biraz zaman lazımdır, o zamana ehtiyacımız var. Bildiyiniz kimi kənddə içməli su problemi təxminən 10 ilə dayanır. Kəndi su ilə təmin edən özəl şirkət Rustavçaliya kəndin borcu var və bu yüzdən şirkət bu əraziyə içməli suyun buraxılmasını dayandırıb. Məsələyə yerli özündarə etmə parlament üzvləri quberniya qoşulub. Şirkətlə danışıqlar nəticəsində qərara gəlindi ki, müvəqqəti olaraq borcla bağlı məsələ dayandırılsın. Əhali ilə vaxtında ödənişləri ödəyəcəklərinə dair razılığa gəlsək, o zaman 2-3 günə kəndlər yenidən su ilə təmin olunacaq. Biz bugün eşitdik ki, Alqet kəndində, yəni Təzə kənddə əhali yığışır su probleminin həlli üçün. Yəni su problemini protest edirlər ki, bizdə niyə su yoxdur? Və biz bura gəldik və burada gələn kimi gördük ki, parlamentin deputatı Ruslan Hacıyev, icra nümayəndəsi, icra başçısının müavini və Gürcü Arzu Partiyasının nümayəndələri burada oydular xalqla bərabər. Bizə də çox maraqlı idi ki, indidən bunlar nə söz verirlər xalqa və nə deyirlər, gələcəkdə nə edəcəklər və ən önəmlisi isə bu su problemi nə zaman həll olacaq. Bizə söz verdilər ki, ən azı 10 gün ərzində, yəni bir həftə ərzində, yəni ən geci də 10 gün ərzində bu əhalinin suyu olacaq. Əgər bu əhalinin 10 gündən sonra suyu olmasa, biz Marniyolidə yaşayan, hər bir kənddə yaşayan əhalimizlə birlikdə Təzə kənd xalqına dəstək olaraq Marniyolinin icra hakimiyyətinin qarşısında böyük aksiya keçirdəcək. Çünki bu problem təkcə Təzə kənddə Alqet Munisipal Sovetliyində deyil və bu problem hər bir kəndimizdə var. Elə Marniyolinin özündə belə bilirsiniz ki, içməli su problemi var. İndi problemlər çoxdur, amma bugün xüsusən məqsəd o idi ki, içməli su həll olunsun. Çünki içməli su olmadan yaşam olmaz. Yaşam olmasa isə bizə nə hakimiyyət lazımdır, nə dövlət lazımdır. Bizə devlət dərkən, yəni hakimiyyəti biz nəzərdə tuturuq, 41 mən xalqın dilindən dedim, bizə hansı hakimiyyət lazım olacaq, onu xalq seçəcək seçki günüsü və biz istəyirik ki, göstərək ki, Avropalı Gürcüstan Partiyasının nümayəndələri və başda mən olmaq şərti ilə Əhməd İmamquliyev xalqın yanındadır və xalqın hər zaman ehtiyacı və problemi olan yerdə mən onların yanında olacağım. 12 iyulda baş tutan bələdiyyənin növbəti iclası bu məsələ ilə başladı.
Alqit İnzibati Birliyindəki içməli su problemi bizi çox narahat edir. Rustavçqalya kəndin böyük miqdarda borcu var. Dünən qubernator öz müavini ilə bərabər gəlmişdi. Teymuraz bəylə bərabər əhali ilə görüşdü. Qərara gəlindi ki, Rustavçqalya köhnə borcu müvəqqəti olaraq dayandırır. Danışıqlar davam edir. Alqit ərazisinin içməli suyu Russavinin balansından çıxarılaraq Marneolinin balansına keçiriləcək. İçməli su ilə təmin edilmə səlahiyyəti Marneolinin Sobçqalya şirkətinə veriləcək. Kənddə sayğaçlanma prosesləri baş verəcək və ondan sonra Alqit İnzibati Birliyi su ilə təmin olunacaq.